بسم الله الرحمن الرحيم. اللهم ارزقني فيه الذهن والتنبيه، وباعدني فيه من السفاهة والتمويه، واجعل لي نصيبا من كل خير تنزل فيه بجودك يا أجود الأجودين. Üçüncü günün duası. İlahi, bu ayda mənə güclü ağıl və ayıq sayıqlıq ver. Pis şeylərdən və qafillikdən uzaq et. Ey səxavətlilərin səxavətlisi, öz səxavətin xatirinə bu ayda nazil etdiyin hər xeyirdən mənim də nəsibimi ver.